Prezident İlham Əliyev birinci dərəcəliliyi olan şəxslərə və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara qulluq edən şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdünün təsis edilməsi haqqında fərman imzalayıb. Fərmanda qeyd olunur ki, birinci dərəcəliliyi olan şəxslərə və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara qulluq edən şəxslərə Azərbaycan Respublikası Prezidentinin təqaüdü təsis edilsin və onun aylıq məbləği 50 manat müəyyən olunsun. Müəyyən edilsin ki, bu fərmanın birinci hissəsi ilə təsis edilən Azərbaycan Respublikası Prezidentinin təqaüdü 2019-cu ilin aprelin 1-nədək birinci dərəcəliliyi olan şəxslərə və ya sağlamlıq imkanları məhdud 18 yaşına dək uşaqlara münasibətdə əmək pensiyaları haqqında Azərbaycan Respublikası qanununda nəzərdə tutulmuş qulluq üçün əmək pensiyasının sığorta hissəsinə əlavə vəzinə verilir. Təqaüdü almaq hüququ olan şəxslərdən yalnız birinə ödənilir. Bu məqsədlər üçün dövlət büdcəsində Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə ayrılmış xərclər hesabına həmin nazirlik tərəfindən bu fərmanın 3.1.2-ci yarım bəndində nəzərdə tutulan qaydada uyğun olaraq ödənilir. Azərbaycan Respublikasının Nazirlər Kabineti bir ay müddətində Azərbaycan Respublikası Prezidentinin aktlarının bu fərmana uyğunlaşdırılması ilə bağlı təkliflərini hazırlayıb, Azərbaycan Respublikasının Prezidentinə təqdim etsin. Bu fərmanın birinci hissəsi ilə təsis edilən təqaüdün ödənilməsi qaydasını Azərbaycan Respublikasının Prezidenti ilə razılaşdırmaqla təsdiq etsin. Azərbaycan Respublikası Nazirlər Kabinetinin normativ hüquqi aktlarının bu fərman uyğunlaşdırılmasını təmin edib, Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. Mərkəzi İcraat Kimiyyəti orqanlarının normativ hüquq aktlarının bu fərmana uyğunlaşdırılmasını nəzarətdə saxlasın və bunun icrası barədə Azərbaycan Respublikasının Prezidentinə məlumat versin. Bu fərmandan irəli gələn məsələləri həll etsin. Azərbaycan Respublikasının Ədliyyə Nazirliyi Mərkəzi İcraat Kimiyyəti orqanlarının normativ hüquq aktlarının və normativ xarakterli aktların bu fərmana uyğunlaşdırılmasını təmin edib, Azərbaycan Respublikasının Nazirlər Kabinetinə məlumat versin. Bu fərmanın birinci və ikinci hissələri 2019-cu ilin aprelin 1-dən tətbiq edilir.